Astanada Yeni Dünyada Beynəlxalq Maliyyə Sistemi mövzusunda beynəlxalq konferans keçirilib. Tədbir mərkəzi bankların və tənzimləyicilərin nümayəndələrini, maliyyə sektorunun, akademik dairələrin iştirakçılarını bir araya gətirib. Spikerlər arasında Beynəlxalq Valyuta Fondu da daxil olmaqla aparıcı beynəlxalq maliyyə təşkilatlarının rəhbərləri və ekspertləri olub. Təşkil olunan konferans Bretton Woods valyuta sisteminin 80 illiyinə həsr olunmuş tədbirlər silsiləsi çərçivəsində keçirilib. Bu tədbirlər artıq Avstriya, Çin, Amerika Birləşmiş Ştatları, Monqolistan və Peruda baş tutub. Cənubi Koreya və İtaliyada davam edəcək. Regional iqtisadiyyatda öz mövqeyini gücləndirən Qazaxıstan, dünya maliyyə sistemi qarşısında duran əsas məsələlərin müzakirəsində mühüm rol oynayacaq. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin nümayəndələrindən ibarət heyətlə Azərbaycanın da təmsil olunduğu konfransda pul kredit siyasəti, makroiqtisadi meyllər, ticarət inteqrasiyası, orta dəhlizin inkişafı, maliyyə bazarları və findeks eləcə də maliyyə sisteminin dayanıqlığı məsələləri müzakirə edilib. Сегодня я хочу поговорить о том, что насколько важна роль бизнеса в решении текущих проблем, которые возникают. Dünyada baş verən cari məsələlərin həllində maliyyənin rolu çox mühümdür. Mənim də çıxışımın mövzusu budur. Əlbəttə, çətinləşən bütün problemlər hökumətlər tərəfindən həll edilməməlidir. Hökumətlər dünyada birləşsələr də ortaya yalnız qanunlar qoya bilərlər. Çünki onlarda kifayət qədər maliyyə, sahibkarlıq, istedad, innovasiya yoxdur ki, bu cür problemləri həll etsinlər. Burada bir mənalı olaraq biznesin rolu çox önəmlidir. Biznes üçün isə böyük bazar imkanları olmalıdır. 2030-cu ilədək dünyada biznesə sərmayə üçün 12 trilyon dollar tələb olunur. Bunun üçün isə gərək mübarizə aparaq. Цели устойчивого развития будут реализованы к 2030 году. Это новые рынки стоимостью 12 триллионов долларов США. А за них, согласитесь, стоит побороться. Bugün Azərbaycanın geosiyasi və geoiqtisadi mövqeyini nəzərə alaraq bu cür tədbirlərdə iştirak etməsi çox vacibdir. Həm də siz bildiyiniz kimi bu il Azərbaycanda dünya Yaşıl Dünya naminə həmrəylik ilə elan olunmuşdur və həm də Azərbaycan bu il noyabr ayının 11-dən etibarən COP29-un ev sahibliyini aparacaqdır. Və bu kontekstdə biz nəzər almalıyıq ki, bu cür konfransların da iştirak və bu cür konfranslarda səslənilən ideyaların Azərbaycan Respublikasının iqtisadiyyatında, sənayesində, təsərrüfatında nəzər alınması çox faydalı və əhəmiyyətli olacaqdır. Konferans iştirakçılarının çıxışlarında bu ilin noyabrında Azərbaycanın sədrliyi ilə keçiriləcək COP29-un vacibliyinə də diqqət yetirilib. Beynəlxalq konferans öz işini 2 gün davam etdirib.